uzun süre nesretten sonra Kur'an'ı ziyaret etmeyi bize nasip oldu. Allah'a şükürler edin. Hamdler sana. Amin. Bu sevinci bize bahşeden şehitlerimizin ruhlarına dualar ediyoruz. Gazilerimiz için Allah'tan şefaat ediyoruz. Halkımızın bildiğini vehbetin Allah'tan ebed edilsin. Amin. Devlet başımızı daim. Devlet başları esasını güzel eylesin. Bayrağımızı bayrağlar esasını güzel eylesin. Şeyh Hazretlerinin canını Allah'a salamak eylesin. Bu bir nimet de Allah bize nasip edip ve ben istedim ki de bizim ruhani kardeşler, dindar kardeşler, burada bu şehit anaları ki bizden dua istedikler. Benim yanımda da bir şehit anası, bir neçə şehit anası. Mənim de ki Allah'tan bir arzum, bir niyetim var ki, gün o gün olsun ben gedim, oğlumun şehit olduğu torpağı yok, buranın dökülen torpağı olur. Oranı ziyaret edemeyi Allah Teala bize nasip etsin. İndi bize nasip eledi, onların kanı canı bağlasın. Burada dua edek, o analara da nasip olsun. Onlar da duaları kabul etsin. Amin. Allah razı olsun. Mənim Allah için... salamat eylesin şimdi. Allah'ın ayrı İzzet Celal'ın Allah tabarik ve ta'ala boynumuzda hakkı olan şehitlerimiz ki var. Azerbaycanımızın arazi bütövlüğünde canlarını tad edilen bütün şehitlerimizi gerek rahmet eylesin. Bu gülüzlü şehitlerimizin kanı bağısına bu güzel torpaqlara alın. Bu günleri bildiğiniz kimi hele biz Şuşa alınan zaman harici medyanın dediği fikirler Azerbaycan əskeri yaralı olduğu halde gazilerimiz bellərində yük, o hündür dağları, sıldırım qayalıqları qalxmaq yükləri ilə yoldaşlarını atmırlar, hətta şəhidlərini də arxasına gətirirlər. Bu günləri biz yaşamışıq. Şükürlər olsun, Allah bizim Ali Baş komandanımızın başına həmişə izzətdə eləsin, ucə eləsin. Allah canını salamat eləsin və ordumuzun gücün, qüdrətin biraz da artırsın. Allah'ın verə izzət səlanı Azərbaycan xalqı ki, onlar şəhidpərvər xalqdır. Onlar vətənpərvərdirlər. Bu günləri göstərdi ki, dünyaya Azərbaycan xalqının qeyrətli oğulları yaşayır və Əhl-i Beyt sevən İmam Hüseyn əleyhissalam məktəbini və yenidən bunlar qanları ilə yaşatdılar. Hər bir rayonda sanki Kərbala hadisəsi yeniləndi bizim üçün. Və şükürlər olsun ki, artıq biz bu günləri Şuşa məscidindəyik. Bu duanın, bu şükrün, bu neymətin şükrünü eləyə bilməliyik. Mən şəhid ailələrinə buradan salam göndərdim. Şəhidlərimizə salam göndərdim. Salam olsun şəhidlərimizə, Kərbala şəhidlərimizə və onların mistağında Azərbaycanımızın ərazi bütövlüyündə canlarını fəda elədilər. Evin bir oğlu oldu, canından getdi. Bu günləri o ata, ana, başın uca tutmalıdır ki, o müqəddəs yerlərimizdə qoruyub canlarına. Şükürlər olsun, biz bu günləri dua elədik, namaz qıldıq Göyhərqa məscidində, dinlənin yəni müqəddəs yerlərdə, Cıdır düzündə və hətta kilsələri belə getdi. Baxın, düşmənlər kilsə də saxlamayırlar. Müqəddəs bir yer heç özlərinin ehtiqat etdiyi müqəddəs yerlərdə dağıdıblar. Baxmayaraq ki, güya bunlar öz dinlərinə sadiqdirlər. Yəni, bunlar bir insanlıqdan kənar bir varlıqdırlar. Allah şəhidlərimizi qəriq rəhmət eləsin. Dəyərli Allah Ali Baş komandanımıza can sağlığı versin və Allah şeyximizdən razı olsun. Biz din xadimlərinə bu gözəl şirinliyi, gözəlliyi yaşatmaqda vəsilə oldu. Allah ona ömür versin, bərəkətli ömür versin. Dəyərli qardaşlarımızdan Allah razı olsun əzizlər. Hacı İlham Köy Məscidin imamıdır, Axundu qazisidir. Hacı Səhədi bizim Lənkəran canı bölgəsində Axundu qazisidir. Surxay bizim Baş şəhərində qazidir. Hazır Tavarəşi Cənub bölgəsində Masalda qazıdır. Hazır Ayıb Bakıda bir bivətdə qazıdır. Hazır Nuhbala bizim Bakımızda Xəzər rayonunda Nardaranda orada qazıdır. Axıqlarındır. Hazır Qərib əmi, mən özüm Aksakal kimi deyim. Allah sizi var eləsin, önünüzə bərəkət etsin. Aksakal duasını deyək, Allah sizi hiss eləsin. Elşan Xəzər də burada indi qoşulacaq bizə. Sən Aksakaldan bir xeyir bu Yox, buyurun, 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 hazır. Yox, hazır, siz aksakal, yox, yox, Ayşim, siz bir dua eləyiniz, iki kəlmə. Tercih edirik ki, siz bir iki kəlmə deyəsiniz. Allah hamımızın canını sağ eləsin. Yəni, burada yığılan yoldaşlarımız hamısı axıqlardır, daha qazilərdir. Hamıdan belə yerlə göyə qədər razıyıq. Yəni, bütün dindar olub, dindar olmayanlar da. Amma sizin dediyinizə qüvvət olaraq, Allah Ali Baş komandana, bizim qoşunlarımıza, qoşun rəhbərlərimizə və şeyximizə can sağlığı versin ki, bizə imkan verdi, gəldik bu gözəl dünyanı, seyr elədik, baxdıq, gördük. Çox sağ olsun. Sizinlə baxın. Allah köməkiniz olsun. Cənnət, cənnət. Azim Nuhbala, dünyanın cənnət Allah. Bismillahirrahmanirrahim. Bildiyiniz kimi,
Muharrem ayında az qalıbdır. Şuşanın fətəhi şəhidlərin hesabına, şəhidlərin başqanları hesabına ilk anlamı deyə bilərəm ki, Allah-u Teala Muharrem və Səfər ayında İmam Hüseyn əleyhissalam və Kərbəla şəhidləri üçün axıdılan göz yaşlarını şəhid analarının qəlbinə mərhəm eləsin. Mən də hər bir dostum, həmkarımın fikirlərini, dualarını qoşularaq qalın deyirəm. Əlavəm yoxdur, sadəcə deyirəm ki, Allah bizə, ələm xalqımıza ömrün şərəflisini, ruzunun bərəkətlisini, övladın ədəblisini nəsib eləsin. Necə ki, eləyib ki, bugün şəhidlərimiz bizi sevindirib, biz burada sevinclə bu sevinci, bu gözəlliyi yaşayırıq. Allah din rəhbərlərimizə, Allaha tanıyan rəhbərlərimizə can verir. Allah hər birinizdən razı olsun. İlk öncə Şeyx Həzrətlərinin əlbəttə rəhbərliyi altında biz bura gəldik. Əlbəttə böyük bir qələbədir və Şuşadır və eyni zamanda Gülhərəvan məcidi və biz yuxularda bunu görürdük. Amma şükürlər olsun, Allah tələ gerçəkləşdirdi. Mən Şuşaya girəndən və bu dəqiqə qədər belə bir düşüncə ilə yaşayıram. Təsəvvür edin ki, biz Azərbaycanlı olaraq, müsəlman olaraq hər yerdə ağac əkirik, amma ermənilər min əkir. Təsəvvür edin, bizdə tolerantlıq, insanlıq, insan dəyərləri nə qədər qorunur. Bu məscidin, əgər əvvəlinə baxsaq, burada erməni vandallar tərəfindən vəhşiliklər, təcavüzə məruz qalmaq, heyvanların ki, Allahın bəyənmədiyi heyvanların burada saxlanılması, adlarını çəkmək istəmirəm. Bu, baxın. O, həmən dediyim ağac əkmənin bir bariz nümunəsidir ki, gözəl bir şəkildə bu məsid bizə qaytarıldı, inancımız özümüzə qaytarıldı. Şəhidlərin ruhları şad olsun. Hər zaman qeyd edirəm, şəhidlər tarixin nəbzidir. Əgər bir tarixin nəbzi vurmuşsun, tarix deməli qurur. Bu günləri tarix yaşayır, şəhidlər yaşayır. Və Allah Quran-ı Kərimdə Allah buyursa qurur. Bunlar Allah yolunda özləmişdir. Hər gün qədərini. Anlar olsun. Hacı bu bayram da bayramımız mübarək olsun. Mən belə deyəyim, böyük bir bayramdır, böyük bir sevindir. Artıq zilhicci ayında biz Ruzaq sənəsində. Qurban bayramı. Biz hər il hacı yadımıza gələr, Şeyx Həzrətləri bizi Məkkə Mədinəyə tərəf yolaşırlar. Bugün pandemi ilə bağlı Məkkə Mədinə bağlıdır. Allah nəsib elədi. Məkkə Mədinəsi gəldi. Bu müqəddəs torpaqlara tərəf gəlmişdir. Amma bu sizin də bir xeyir duanız işləyir. Bismillahirrahmanirrahim. Buradan da mənim alim qardaşlarım, dəyərli qardaşlarım. Bizim ürəyimizdən keçən sözləri deyirlər. Biz 30 ilə yaxın bu torpaqların, bu məsələlərin həsrətində idik. Bizə ki, yadına düşdü, Peyğəmbər əleyhissalam əvvəl qibləsi Beyt-i Müqəddəs, amma hər zaman namaz qılanda uzun vaxtlar intizar içində idi. Bir intizar baxışı ilə səma aləminə baxırdı ki, bəs Allahdan bir şey gözləyir, bir şey istəyir. Səbrin nəticəsində Allah Taala sonuncu peyğəmbərimizi üzü Beyt-ül Hərəmə döndərdi. Biz də 30 ilə yaxın bu torpaqların həsrətindəyik. Nəhayət ki, Allahın rızası ilə və şəhidlərimizin, zabitlərimizin, əsgərlərimizin, xüsusən də ölkə rəhbərin daxili və xarici siyasətinin nəticəsində torpaqlarımız azad olundu. Həm və sənə olsun Rəbbimizə, biz hal-hazırda qardaşlarımızla bərabər Şuşa məsidində ibadət etdik, namaz qıldıq. Yəni, həsrətimizə son oldu. Həm də olsun, bu Şuşlar olacaq. Allah şəhidlərimizə rəhmət olsun. Mən həmişə deyirəm ki, şəhidlərimiz bizim həm milli kimliyimiz, həm mənəvi kimliyimiz, həm milli bütövlüyümüz, həm mənəvi bütövlüyümüz. Bizim coğrafi mütevliyimizi bizə qaytardı. Amma mənəvi mütevliyimiz nə idi? Bu müqəddəs məcidlər, ocaqlar, yaraşlar, pirlər. Allah cəmiyyə şəhidlərimizin rəhmət eləsin. Allah rəşid. Sizin də inşallah bu söhbətimizi işlərimiz, sözümüzü yoxdur. Sizlərimiz kifayət qədər dedilər. Mən Hacı Eşimlə, Həzrimlə üzr istəyirəm. Bu aprel döyüşlərində belə bir şeir yazmışdım. Bir dənə beytim deyəcəm. Ana yurdum Qarabağdan duyulur nala səsi. Dur Azərbaycanımın əskəri sındır qəfəsi. İgid əskərlərimin coşa gəlibdir həvəsi. Eşidərsən ki, könül azad olur torpağımız. Şuşada dalğalanır şanlı gözəl bayramımız. Bunu aprel döyüşlərində eşidərsən könül demişdim, amma
həqiqətən könül eşitdi, biz eşitdi, qulaqlarımız eşitdi və gözlərimiz gördü. Bu böyük neyməti bizə yaşadan, bu sevinci bizə yaşadan şəhidlərimizin qanıdır, canıdır. Ona görə mən bu səfərdə olan qıldığımız müstəhəb namazları nə qədər savab varsa onu şəhidlərin anılarına, vaxtlarına hədiyə edirəm. Şəhidlərimizin özlərinin paş ruhlarına hədiyə edirəm inşallah. Və o şəhidlərimizin ki, balaları qalıb, ailələri qalıb, onlara hədiyə edirəm inşallah. Şükürlər olsun Allaha ki, bu böyük neymət Allah bizə nəsib edir. Allah şəhidlərimizi rəhmət eləsin bir daha və yaralı qazılarımıza şəfa versin. Allah ordumuzu hifz eləsin. Bu ordu ki, bizim başımızı ucaltdı, bizim alnımızı açıq elədi. Allah Azərbaycanımızın gözəlləşməsi üçün çalışan hər kəsi, hər məqamda hifz eləsin. Allah razı olsun. Allah razı olsun. Aziz dəyərli alim qardaşlarım. Biz hamımız şəhidlərin dəfnində iştirak edəmişiz. Elə birisi yoxdur ki, məlumdə. Hər dəfə də şəhidlərin dəfn edəndə deyirik ki, Allah Quranda buyurur ki, bu ali məqamlar uğrunda ölən, öldürülən insanlara siz ölü deməyin. Bunlar Allah yanında dirilir. Bunlar ölü zənn eləməyin. Bunlar dirilir. O bugün onların diriliyin ən bariz nümunəsi nədir? Bizlər, siz ruhanilər, alimlər burada onlar üçün dualar edirsiniz. Hamımız dedik ki, o valideynlərin qarşısına baş əyirik. Bunu Cənab Ali Başkomandan da çıxışlarına deyib ki, mən şəhid anaların qarşısına, şəhid valideynlərin qarşısına baş əyirik. O analar ki, öz övladlarını çiğinlərində şəhidə xiyabana apardılar. O bazılar ki, öz qardaşlarını çiğinlərində şəhidə xiyabana apardılar. O qızlar ki, atalarını çiğinlərində şəhidə xiyabana apardılar. O həyat yoldaşları ki, çiğinlərində həyat yoldaşlarını şəhidə xiyabana apardılar. Onlar hamısı xanım Zəhra, xanım Zeynəb məktəbindən asılmışlar. O analara təşəkkür edirik, minnətdarlığımızı bildiririk. Elşən Xəzər qardaşımız, Allah səni var eləsin. İstərdik ki, sonda səndən də bir neçə kəlmə eşitək. Bir dua verilir ki, şəhərdə. Yallah, bismillahirrahmanirrahim. Həqiqətən də bunun sevincimizin həddudu yoxdur. Mən şəxsən qıcıdır üzrədən gələk. Mən elə deyirəm ki, Allah bura nə gözəl yerlərdir. Amma bu gözəlliyin qarşısında qan sərdi var. Qardaşlarımızın, balalarımızın qanının hesabına deyil. Bir üzümüz gülür, bir üzümüz amma yenə də onların bəli, fikrindədir, onların dərdindədir. Mən balaca şeirindən bir neçə xətt oxuyaram. Əvvəl başqa bir şeirindən deyim. Şəhidsiz gül açmaz torpaq, şəhidsiz uzalmaz bayraq. Şəhidlər bizim iftiharımız, şəhidlik bizim intizarımız. Biz də onların getdiyi yeri istəyirik. Amma qismət budur ki, Allah onlar üçün qazın. Bizə yazmayın. Bir neçə xəttə valideynlərin dilindən şəhidlərimizə. Hər iki aləmdə yarımsan, şəhid oğlum mənim. Tacidarımsan, vüqarımsan, şəhid oğlum mənim. Sən, nə gözəl. Allaha xatir səni Allaha qurban vermişəm. İftiharım, intizarımsan, şəhid oğlum mənim. Get o, oğlu ölən Zəhraya tapşırdım səni. Söyləyərsən, yadigarımsan, şəhid oğlum mənim. Tək olan Allah behişti xəlq edibdür sizlərə. Cənnətimsən, laləzarımsan, şəhid oğlum mənim. Amma oğlum, ömrümün xoş günlərin aldına apardın, ay bala. Sən bilirdin, hər nə varımsan, şəhid oğlum mənim. Allah rəhmət eləsin. Nəcəb, mən çox üzr istəyirəm. Bir kəlmə. Çox. Seyid qardaşım Qarabağdan çox gözəl bir şeir oxudu. Hamımızdan çox üzr istəyirəm. Bu müharibə düşəndə, indi Seyid mən laf çoxdanla tanıyır. Bilir ki, həmişə Əhl-i Beyt əleyhi salatu və salama vətənpərvərliyə az-az uydururam yeri gələndə. Allah rəhmət eləsin. Mən iki bənd şeir oxuyacağım, o ərəfələrdə də yazılmışdır. Qarabağ torpağımızdır əzəli. Müharibənin laq qızğın vaxtında yazılır. Biz qorxduq ki, yenə də əvvəlkilər kimi 2 gün, 3 gün savaş olar, təxirə düşər. Bu fikirlə yazıldı. Gördüm sonra ki, yox, bu xına o xınadan deyil. Qarabağ torpağımızdır əzəli. Qarabağsız nə yazım mən qəzəli? Qoyma düşməndə qala bu gözəli, sənə qurban, iqid əskər,
irəli, irəli Azərbaycan irəli. Aynen. Şuşanı, Zəngilanı, Ağdamı al. Laçına, Kəlbəcərə bayrağı çal. Düşmənin qəlbinə bir vəlvələ sal. Qoy lal olsun səni gördükdə dili. Durma əskər, sənə qurban irəli. Uzun şehir dələr, bu qədər kifayət edir. Allah səni görsün. Allah səni görsün. Ne görsün? Sağ ol, sağ ol. Maşallah. Sizden dediğini tanıştık ondan. Allah sizden razı olsun. Allah'a teşekkür ederim. Ola bilər ürəyində sözü olan var. Bizim hamımızın dualarımız şəhidlərimiz üçündür, əskərlərimiz üçündür, ölkəmiz üçündür, dövlətimiz üçündür, xalqımız üçündür. O bildi ki, Allah Taala onu bizə bir nemət kimi verdi. Mən həmişə demişəm, bizim yeraltı sərvətimiz var idi. Neft, qaz və s. Yerüstü sərvətimiz də var idi. Yəni pambıq, üzüm, sair, ilaxır. Amma Allah Taala bizə bir sərvət var, qələbə sərvəti, neməti. Onu bu xalqa nəsib elədi. O Allah həmdir sənə var olsun. Bu məclisdən dua edirik. Əvəz olunmaz bir sərvətdir. Nəsib olar Allah. İnşallah sonda hazır sizdən də bir xeyir dua, bir dua istərdik. Aşaqqal duası. Allah sizi var olsun. Şükürlər olsun Allahın zəlalına, qüdrətinə, cəmalına. Allah bizə orada ömür verdi. Bizə qismət oldu. Bu gün biz burada vəhdət olaraq görüşdük. Və bu günü yaşadıq. Bu anı yaşadıq. Və Allah Teala boynumuzda olan tarixi xəcalətlə bizi yaşadıb öldürmədi. Və balalarımızın boynunda saxlamadı. Və bizim övladlarımız da şükürlər olsun ki, bizdən sonra deyərlər, bəli, bizim babalarımız, əmilərimiz, atalarımız qeyrət sahibləri idi və biz onların övladları idi. Allah Teala gələcək ömrümüzü də saadətli eləsin, kərəmli eləsin. Amin. Və bu qeyrətlə bizi yaşatsın, vətənimizin bayrağını həmişə uca eləsin, şəhidlərimizi qəlbə rəhmət eləsin. Amin. Həqiqətən onlar ölməzdi, bu gündə bizi bu anda da duyurlar, eşidirlər. Allah qazilərimizə şifa versin. Amin. Allahın verəm cəlalın mərhəmətinə o analar ki, o südü veriblər o qeyrətli oğullara və onlar bu günləri, bu qələbəni, bu zəfəri bizə yaşadıblar. Allah o analarımızı da var eləsin. Amin. Qeyrətli qızlarımızı da var eləsin. Gözəl, qeyrətli, abırlı, həyalı oğullar və qızlar bizə nəsib eləsin. Amin. Allahümə səllə alə Muhammedin və alə Muhammedin şəhidlər ruhlarını və gözü bizdə olanların ruhlarını yad edək inşallah. Qəlbimizin kimlərimiz də keçir bu gözəl bir məkanda, müqəddəs bir məkanda. Onları yad edək və dua edək inşallah. اللهم صل على محمد وآل محمد اللهم عيد الدين وأهله انصر الإسلام وأهله واحفظ القرآن وأهله بنبي وآله وبالفاتحة مع بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك إياك نعبد وإياك نستعين اهدنا الصراط صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله احد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد öz adlarını Azərbaycanın tarixinə, canları, qanları basın, qızlarından yazılar. Allah şəhidlərimizə rəhmət eləsin. Allah sizləri də razı olsun. Allah can sağ olsun.
İlahi amin.